Bu gün Ermənistan və Azərbaycan arasında hətta potensial vasitəçi kimi Fransayə olan etibarımız sıfıra bərabərdir. Bunu Azərbaycan prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov Fransanın Frans Inter radiosuna müsahibəsində deyib. Fransa nazırkə siyasi rəhbərliyinin Ermənistana hədsiz dəstəyi elə bir vəziyyətə gətirib çıxarıb ki, Azərbaycanda heç kim, hətta nəzəri cəhətdən Paris, Bakı və İrəvan arasında münasibətlərin normallaşmasına kömək etmək üçün ən azı müəyyən qədər faydalı təhfə verə biləcək tərəf kimi qəbul etməyə hazır deyil. Tam tərsidir, deyə o vurğulayıb. Əmirbəyov əlavə edib ki, Parisin Erməni maraqlarını fədakarlıqla müdafiə etmə öhdəliyinə son açıq sübut Fransanın xarici işlər naziri Ketrin Kolonanın İrəvanla hərbi texniki əməkdaşlığı yeni keyfiyyət müstəvisinə çıxarmaq, o cümlədən de-fakto müttəfiqinə silah və hərbi texnika tədarükünün başlaması oldu. Fransanın bu cür düşüncəsiz addımı nəyinkə onun dırnaq arası sülh mərağı kimi çuluvsuz ambisiyalarını buça çıxarır. Həmçinin Ermənistanı Azərbaycan'a qarşı yeni ölümcül təxribatlara və yeni təcavüzə sövq edərək regionu hərbi qarşıdurmanın yeni təhlükəli səviyyəsinə çıxarır deyə Elçin Əmürbəy vurğulayıb.